Azadlıq prospekti stansiyasını Sumqayıt şəhərinin sülh küçəsi ilə əlaqələndirən 123 nömrəli müntəzəm marşrut xətti bugündən sərnişinlərin istifadəsinə verilib. Doğru Xəbər Azərbaycan, Qafqaz İnfo İstinadən xəbər verir ki, bu barədə Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi az öncə məlumat yayıb. Onu da qeyd edək ki, marşrut xətti üzrə gündəlik 15 avtobus sərnişinlərə xidmət göstərəcək.